Böyük Vətən müharibəsində böyük şücaət göstərərək bizi Qarabağımıza qovuşduran igidlərimizi sizə tanıtmaqda davam edirik. Bu dəfəki qəhrəmanımız 1996-cı ildə Şəmkir rayonu Çaparlı kəndində dünyaya göz açmış Hüseynov Elbrus Laçınoğludur. Müddətdən artıq hərbi xidmətdə olan Elbrus, Adrud, Füzuli, Cəbrayıl, Murovdağ istiqamətində gedən döyüşlərdə qəhrəmancasına vuruşub. Son döyüş yeri də elə Murovdağ olub. O bir dəfə yaralansa da, könüllü şəkildə yenidən cəbhəyə qayıdıb və döyüşməyə davam edib. Oktyabr ayının ortalarından isə artıq Elbrusla əlaqə saxlamaq mümkün olmayıb. Dekabrın 18-də Elbrusun cansız bədəni Murovdağda qarın altından tapılaraq, dekabrın 19-da Şəmkirin Çaparlı kəndində torpağa tapşırılıb. Məzarın nurlu olsun vətən oğlu, şəhadətin mübarək. Əsgər vətənə əmanəti, yurd əmanəti Əsgər ocaq əmanəti, od əmanəti Əsgər vətənə əmanəti, yurd əmanəti Əsgər ocaq əmanəti, od əmanəti